Heç bilmirəm mən səni haçan, harda itirdim. Yağış yudu yoxsa ki, külək apardı səni. Bu sevgi nağılını mən bir yolluq bitirdim. Axtarmıram. Axtarsam, yəqin tapardım səni. Dünyada bircə qorxum səni itirmək idi. Sən yoxsan bu dünyada daha mənə qorxu yox. Amma sənsiz elə bil hər şey şikəstindi. Saatımın əqrəbi, çaynikimin qulpu yox. Yel vurduqca yellənir pəncəyimin ətəyi. Pəncəyimin sonuncu düyməsi dək qopmusan. Barı çoxdan soğurulmuş ağacın üstündəki ən sonuncu ən şirin meyvəsi dək qopmusan. Dərdlilər öz dərdini suya deyər deyiblər. Yaxşı ki, su da gəldi. Dərdimlə azad oldu. Armudun yaxşısını ayı yer deyiblər. Getdin hansı ayının damağında dad oldun. Sənsiz elə bilmə ki, kefə baxıram kefə. Sən yadıma düşəndə darıxırım hər gecə. Uşaq vaxtı haçansa ömrümdə bircə dəfə. Bir şeyimiz itəndə darıxmışdım beləcə. Daha uşaq deyiləm, hər itən ağlayım. Rahat yatıram daha. Yuxum div yuxusudur. Kimdir bu gecə yarı qapımı cırmaqlayan? Bu nə səsdir? Deyəsən, pişiyim yolcusudur.